Ana o uşağı saxlamaya saxlama. Necə sən o qərarı verə bilərsən? Ay Fuad Abdiyev, hakim. Bir nə qədər aynı məhkəməsi. Hansı qanunla sən bu qərarı verirsən axı? Hansı qanunla? Mən səni katibə yazdım, göndərdim. Dedim uşaq getmir heç yerə. Gəlin icranı göndərin gəlin. İcra gəlsin görək. Uşaq gedirsə verirəm. Verməsəm Allah mənim bəlamı versin. Fuad Abdiyev durur, qərar qəbul edir ki, uşaq keçsin ana himayəsinə. Nəyə görə axı? Səbəb nədir buna? Onda yaxşı, bu komissiya nəyə görə qurulur? Bu qəyyumluq şöbəsi nədən ötəridir? Sən bunu çiğnirsən. Çiğnirsən və qərar çıxarırsan, hökum çıxarırsan sən öz başına. Bakı şəhər sakini Quliyev Zamiq, Pinəqədi rayon məhkəməsinin hakimi Fuad Abdiyevin çıxardığı hökmdən şikayətçidir. Belə ki, 5 yaşından bu yana atasının himayəsində olan uşağın mübahisələndirilmiş qəyyumluq məsələsinə baxan Pinəqədi rayon məhkəməsi, həmən rayonun icra hakimiyyətinin qəyyumluq şöbəsinin rəyini nəzərə almadığını deyən ata bunun qanunsuz olduğunu bildirir. Əsas kimi, Quliyev Zamiq onu göstərir ki, onun müraciəti əsasında Binəqədi rayonu icra hakimiyyətinin qəyyumluq şöbəsində komissiya yaradılıb və hal-hazırda 5-ci sinif şagirdi olan uşaqdan kiminlə yaşamaq istəyi ilə bağlı fikri öyrənilib. Hakim isə atanın xeyrinə olan bu rəyi nəzərə almadan tam əks qərar çıxarıb. Salam, hər vaxtınız xeyir olsun. Belə desək, mənim şikayətim Binəqədi rayonun məhkəməsi, Binəqədi rayon məhkəməsinin hakimi Fuad Abdiyevdəndir. Fuad Abdiyev, siz hansı qərarla komissiyanın, qəyyumluğun verdiyi qərara çiğniyərək saxta qərar qəbul edirsiniz? Saxta qərar verirsiniz? Mənim maraqlıdır bu. Deməli, mənim övladım Fərid Quliyev neçə illərdir mənim yanında yaşayır, dəfələrlə təzyiqlərə məruz qalıb. Bunu bütün el obada bilir ki, Fərid Quliyev həmişə atasının yanında qalıb. Həmişə yəni atasının yanında qalıb. Onu birinci sinifədə mən qoymuşam. Bugün Allaha şükür 6-da oxuyur, 12 yaşı var. Mən iddia qaldırdım məhkəmədə, iddia qaldırdım və məhkəmədən xahiş edirəm ki, qəyyumluq şöbəsinə vəsait qaldırdım, qəyyumluq şöbəsi komissiya qurulsun. Sağ olsun Binəqədi rayonu icra hakimiyyətində Aynur xanıma sağ olsun deyirəm. Aynur xanım təşəkkür edirəm ki, evə baxış keçirdilər, uşağın dilindən kağız aldılar, komissiya quruldu qanunlu qaydada, uşaq dindirildi evdə, orada iki dəfə apardım qəyyumluq şöbəsinə, komissiya apardım, komissiya üzvləri sağ olsunlar və rəy çıxartdılar ki, atasında qalmağı əlverişlidir. Belə bir rəy çıxartdı qəyyumluq. Və hakim Fuad Abdiyev çıxardır ki, qərar çıxardır ki, ana himayəsində qalsın. Ana o uşağı saxlamaya, necə sən o qərarı verə bilərsən? Ay Fuad Abdiyev, hakim, Binəqədi rayon məhkəməsi. Hansı qanunla sən bu qərarı verirsən axı? Hansı qanunla? Mən səni katibə yazdım, göndərdim. Dedim uşaq getmir heç yerə. Gəlin icranı göndərin gəlin. İcra gəlsin görək. Uşaq gedirsə verirəm. Verməsəm Allah mənim bəlamı versin. Fuad Abdiyev durur, qərar qəbul edir ki, uşaq keçsin ana himayəsinə. Nəyə görə axı? Səbəb nədir buna? Onda yaxşı, bu komissiya nəyə görə qurulur? Bu qəyyumluq şöbəsi nədən ötəridir? Sən bunu çiğnirsən. Çiğnirsən və qərar çıxarırsan, hökm çıxarırsan sən öz başına. Neçə illər uşağı mən böyütmüşəm. Uşağı mənim yanımda qalıb. Bunu bütün mətbuat istiləri, bütün media bilir ki, bütün dost tanış, istər mətbuat olsun, jurnalist dostlarım olsun, hamısı bilir ki, uşaq məndən qalıb həmişə, daima. Ana öz kefində olur. Ana o uşağı saxlamayıb, böyütməyib. Necə böyüdü bana uşağı? Bu nə qəbul sən versən, əstəğfurullah, bu nə qərar sən qəbul edirsən axı? Qəyyumluq şöbədə dediyin, apardım. Komissiya rəy verdi ki, hə, atasında qalmaq əlverişlidir. Sən hansı qanunla bu qərarı versin axı sən? Hansı? Necə? Və qız da mənə anlattı. Keçmiş həyat yoldaşı mənə anlattı ki, son qoyduq, fısiyo. Son qoyduq, məhkəmə gedilməsin, son qoyuldu. O da mənə anlattı. İndi bugün məndən gizlin qərar qəbul olunur. Qərar verirlər. Bilmiyorum, hansı yolla, nəyə, hansı səbəbdən bu qərar verilir ki? Azərbaycan Respublikasının qanunları var, hüquq, əstəfullah, insan hüquqları deyilən bir şey var. Mən əsəbdən danışamıyorum, danışırım tibiyyə əsəbdən, and olsun Allaha. Binəqədi rayon məhkəməsinin hakimi Fuad Abdiyev, mən sizə dedim axı, uşaq təzyiq alır, təzyiq altındadır. Bütün sənəd sübutları verdim sizə, xəstəxananın kağıdını verdim sizə. Hamısını vermişəm sizə, siz necə bunu, bir gəlin uşağı bir dindirin, uşağı bir məhkəməyə dəvət edin, uşağı bir danışdırın, uşaq yetkin uşaq da 12 yaşı var, 6-da oxuyur bu uşaq.
Sən bunu dindirməmiş, danışmamış. Sən götürüb qərar qəbul edirsən. Ümumiyyətlə Azərbaycan Respublikasında, qardaş, məhkəmə sistemi düzgün getmir, düzgün qərar qəbul olunmur. Vallahi billahi düzgün qərar qəbul olunmur məhkəmə sistemləri. Hakimlər hamısı saxtadır. Deyək ki, belə hamısı demək olmaz. 50%, 60% saxtadır Quran haqqı. Saxta qəbul edirlər, saxta qərar verirlər həmişə. Belə şey olmaz axı. Mən heç bir ananın əlindən uşaq almamışam. Gəlsin icra, mən bütün mətbuat çağıracağım, bütün jurnalistlər çağıracağım bura. İcra gəlsin, özü qərar versin. Uşaq gedirsə, verməsəm Allah mənə bəlamı versin, Allah mənə öldürsün. Anası olan deyir ki, uşağa təzi yersən, uşağın beynini sən yemirsən, psixoloji şey eləmsən ki, uşaq məni istəməsin. Uşaq sənin uşaq səni istəmir, ay ana. Sən ona görə istəmir ki, sən o uşağa qayğı göstərməmsən. O uşağı mən böyütdüm, 5 yaşı var idi, atdın üstünə getdin, mən yudum, mən təmizlədim. Qaçdım işə, ora bura qaçdım, hər şeyimi satdım, uşağı böyütdüm mən. Bündən şükürlər, böyük bir kişidir, 12 yaşı var, 6-da oxuyur. Mən icranı gözləyirəm. Yasamal rayona, demişəm icra şöbəsinə, versin Qaradağ rayonuna. Və icra gəlsin, mətbuat qarşısında o uşaq dindirilsin. Əgər o uşaq gedirsə, getsin, problem deyil. Amma burdan deyirəm ki, Binəqədi rayon məhkəməsinə ayıb olsun hakim Fuad Abdiyev sənə. Çox ayıb olsun sənə Allah haqqı. Sən qəyumluq şöbəsinin qərarın çiğnəmsən. Öz başıma qərar qəbulləmsən. Mənə özdə qətnamı gəlib iç. Mənə qətnamı sən yollamamsan, eləməmsən. Nəyəsə qərar verirsən öz başıma. Nəysə. Bu əsəbimə görə mənə bağışlayın, üzrünü sayın. Bütün hamı, hər kəs mənə dəstək olsun. Çox xahiş edirəm. Bu işi mən böyüdəcəm inşallah. Böyüdəcəm. O uşaq, əgər ana tərəf istəyirsə, ana getmək istəyirsə, problem deyil, getsin anda olsun Allaha. Mən razıyam ona.